قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. Yeterecek yoksa yetirmeyecek. Yeterecek değil mi? Yani insan her defa danışmak istediği zaman demek ki kıyamet günü sual verilecek. Kebilende ki yani bu suala cevabı yoktur. Veyahut da yani Allah için danışmış. Yani nefsi için. Yani her bir insan yani sualı özüne yönlendirdiği zaman yani bilir ki yani bu Allah üçündür yoksa nefsi üçündür. Yani insanın ucalması Allah için olduğu zaman olur. Ve hemçinin Allah için olan kalır. Ama nefsi için olan yoka çıkır. Ve hemçinin nefsi için olan da insan yani alçalmasına sebep olur. Ve insan ne ile bilir bunu? Yani öz kalbine sual vermekle. Sual vermekle. Mesela insan bazen nasıl eşidir? Nasıl eşidir? Demek istiyor. O dediyse nefs için olacak. Ama bir tane sual verirse ki ben ne için bunu demek istiyorum? Özü de bilecek ki burada Allah için değil. Bunu mesela Umar radıyallahu anh, Umar ibn Abdülaziz rahimahullah. Deyir ki bir diyelim ki bir cinayetkarı tutan da diyor 3 gün saklayardı diyor. Ondan sonra diyor hüküm verirdi. Yani tutan kime hüküm vermirdi ki nefsi için olmasın diye. Daha yani hırslı olur da. Peygamber sallallahu aleyhi ve sellem de yani gazabli alda diyor hüküm vermekten çekindirip. Çünkü gazab da şerrin açarıdır. Ve insanı gazablendiği zaman dediği sözler, danışıklar uçurum yapar. Yoksa insan çok boşanmalar ne vakit olur? Gazablı insan diye gazablendiği zaman. Yani ona göre bunlar mühimdir. Yani insanın bunları bilmesi ve bunun üzerinde nefsini terbiyelendirmesi. Yok insan öyle ağzına ne geldi danışırsa, yani hiçbir serhed yoktursa, onda ne var ne rahat idi ki. Gör bu seleflerin mesela korkusu, Abu Bekir radıyallahu anhu kimi insan, hansı ki siddik, yani Peygamber sallallahu aleyhi ve sellemden sonra ümmetin en hayırlısı, deyir ki, hâdəlləzi avradənil məhəlik. Məni deyir, halakı aparan budur. Ama biz isə bu boyda, yəni günahlar, asiliklər dilimizlə, etməklə, yəni elə bir keçinə yoxdur. Yəni bu da nədən irəli? Yəni qəlbin, yəni məsələni, yəni dərk etməməsindən, yəni anlamamasından. Və həmçinin, yəni insan bilməlidir ki, yəni, o deyilən sözlər və yaxud da, yəni o gözlə olan, o baxışla olan günahlar, yani hamısı yani kalbe təsir edir. Ve kalbin de esas funksiyasını itirir. Ve sonra kalp başka yaramaz işlerle dolur. Yani Allah'ı zikretmek, tedebbür etmek, yaxşı şeyler fikirleşmek əvəzinə, yani elə bil ki oradan gələn çirkabla kalp dolur da. Elə bil ki mesela gözdür, dildir, qulaqdır. Yani alimlərəyə bənzədi. Elə ki, bunlar deyir bir çaylardır. Bir qəlb deyilsə nədir? Hovuzdur. Hovuzdur. Yani, təsəvvür elə, yani çaya təmiz su gələndə nə olur? Hovuz təmiz su ilə dolur. Əgər çirkəb su ilə gələrsə, həmən çaylar, onda hovuz nə olur? Çirkəb ilə dolur. Həmçində, yani insan yani elə düşünməsin ki, mən elə istədiyimi danışım, istədiyim yerə necə gəldi baxım və istədiyimi dinleyeyim, sonra deyim ki, qəlbim təmiz olsun. Ya bu olan şey deyil. Yəni, mümkün deyil yəni. Yəni, ona görə insan deyil, qəlbim, yani, məsələn, ən əsas, yəni insana qiyamət günü fayda verən salamat qəlb deyilmi? Salamat qəlbdir. Yəni, salamat olması üçün insan yəni, bu orqanları deyil, salamat saxlamalıdır. يَوْمَ لَا يَنْفَعُ مَالٌ وَلَا بَنُونَ اِلَّا مَنْ اَتَى اللّٰهَ بِقَلْبٍ سَلِمٍ. Yani o gün insana ne mal dövlət, ne oğlu uşaq fayda verecek. Yalnız Allah'ın huzuruna salamat qəlblə gələndən başqa.
səlim qəlblə. Və Allah Teala'nın yəni baxdığı yer insanın qəlbidir. Yəni danışıqlar çox ola bilər. Yəni insan özündən böyük-böyük də danışa bilər. Mən belə etdim, Allah rızası üçün etdim, bunu Allah üçün deyirik, nəfs, burada heç bir nəfs yoxdur. Yəni çox şeylə ola bilər, amma qəlbdə olanı isə Allah tala bilir. Yəni sən nəyə görə deyirsən? Amma sözsüz ki, insanın o danışığı artıq qəlbini, çox vaxt qəlbində olandan insana nə verir? Xəbər verir. Ona görə deyilir ki, dil qəlbin çömkəsidir. Dil, o insan qəlbində nə varsa oradan götürür də. Bəzən görsə, biraz dərindən götürür. Deməli, insanın bax, yəni salamat qalması üçün yəni buna ən əsas diqqət yetirilər şeylər. Ən əsas da yəni dildir, gözdür. Və İbn-i Qeym Rahimullah buyurur ki, yəni, bunların cinayət dairəsi daha genişdir. Dinlə gözün. Çünki dildir danışmaqdan yorulmur. Göz də baxmaqdan yorulmur. Və ona görə insan deyir dilini yəni başqa faydasız və yaxud da günah olan, asilik olan, qeybət olsun, yalan olsun, bir kim danışıqlara yönəldərsə və həmçində gözünü də harama yönəldərsə, deyir, o insan zikr edə bilməz. Yəni desə də belə, yəni mən deyir, Allah'ı zikr edəcəm, edə bilməz. Deyir, ona görə alimlər deyir ki, əgər deyir, insandır Allah'ı davamlı zikr etmək istəyirsə, bu orqanları qorusa, gözü haramdan qorusa, dilini də haram danışıqlardan, faydası danışıqlardan, yəni o insan müvəffəq ola bilərdir. Demək, yol budur. Amma yox, mən elə dilimi də açıb buraxım, gözümü də açıb buraxım, hara gəldi. Və sonra o hədislərdə keçən o zikrin fəziləti, zikr edənlərdən olma, Allah çox zikr edənlərdən. Yəni, onlar mümkün olmur. Elə bir ki, yəni su ilə od bir araya gəlmədiyi kimi, yəni bunlarla bunlar bir araya gəlmir. Yəni, bunu əldə etmək üçün insan başqa o nəfsə xoş gələn şeylərdən, yəni insan keçməlidir. Ona görə sələflər çox vaxt görsən, təkliyə çəkilməyi və yaxud da evdə oturmağı daha yəni xoşluyardılar. Çünki insanlarına olanda danışıq çoxalır və danışıqda da elədir ki, ola bilər mübah danışıqlar olsun, ondan sonra danışıq çoxalanı istər-istəməz şeytanın payı olur. Hələ normal danışıqda olursa, biraz çoxaldısa, hələ yaxşı danışıqda bu şeytanın payı olursa, görürsün, başqa çayxana söhbətlərdir, başqa söhbətlərdir, istər-istəməz qeybəti də olur, başqa-başqa. Yəni, mənasız günahla dolu danışıqlar nə qədər? Deməli, insan yüklənir. Və hər bir o günah da elə bir qəlbi cızır. Sənə insan görsən, baxırsan, insan təsəvvür elə bir dənə baxış, haram baxış, qəlbi cızır, bir dənə. Yəni, iki dənə, iki cızıq olur. Üç, üç, dörd, dörd. İndi gör, hələ bu dəfə ilə belədirsə, gör, insan saatla oturub, kinoya baxan və yaxud da başqa şeylərə baxan da onun qəlbindən nə danışırsan? Yəni, mümkün olmur. Yəni, sən deyirsən, mən buradan da buna da baxım, sonra istəyəm qəlbin də cızılmasın. Çünki Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, yəni, insana etdiyi hər bir günah qara nöqtə düşür. Bir günah. Demə, bir baxış bir qara nöqtədir. İki baxış iki qara nöqtə. Üç baxış, deyindik ki, nöqtələr çoxalanda nə olur? Qəlb qaralır. Ağarmayacaq. Kəllə bəl rana alə qulubihim məkənu yəksibun. Allah-u Teala buyurur ki, yəni onların qazandığı günahlar onların yəni qəlblərini qaplamışdır. Qaralır, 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 qəlbi örtür. Necə ki, dənizdəki daşı mamır, necə örtür. Yəni, o forma deyir, günahlar qəlbi örtür. Sonra deyir, Peyğəmbər s.ə.v. o qəlbi vəsf edərək buyurur ki, olur necə? Kəlkuzi mücəxiyyə. Çevrilmiş, odda yanmış, qaralmış bir kəsa kimi olur. Həmən qəlb. Kəsadır, odda qaralıb, yanıb.
ve çevrilmiş halde. Bu çevrilen kasaya buradan ne kadar töksen de ne saklayacaksın? Hiç ne? Hiç ne saklamayacaksın? Burada tökülsen saklama. Ve hem içinde deyir la ya'rifu ma'rufen ve la yunkiru munkara. Ne yakşını bilir ne de münkeri inkar edir o kalp sahibi. İlla ma uşribe min hava. Yalnız diye havasına uygun gelenden başka. Yani bir pisten çekindirende de veyahut da o yakşı meselelerde de yakşını emredende de nefsine uygun geldiği için edir. Allah için yok. Nefsine uygun geldiği için edir. Onun gibi meseleler yani çok yani tehlikelidir. Ve hususen de yettikçe fitneler çoğalır, şer çoğalır. Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki la yati yevmun illa vellezî ba'dahu şerrun min. Her gelen gün evvelki günden daha şer olacaktır. Yani şer daha çoğalacaktır. Yani bu da insanda daha çok ihtiyatlı olmağı yani talep edir. Ancak yani nece mən yani xilas ola bilərəm, nece qurtula bilərəm? Və insanların arasında necədir? Əgər faydalanıramsa girirəm, gedirəm. Yox, əgər mənim getməyim daha da çox yüklənməyimə səbəb olacaqsa belə getmirəm. Faydalı məclis var, gedirəm, yenə çəkilirəm. Onun məsələn sələflər nə deyir? Məsələn Fulayim ya rahimehullah deyərdi ki, gün batanda deyir, mən sevinirəm. Deyir, Rəbbimlə tək qaldığıma görədir. Amma gün doğanda kədərlənirəm deyir, insanların yanıma gəldiyinə görədir. Yəni fikir verin, o insanlar necə idi? O insanlar demək Allahla ünsiyyəti tapmışdılar. Yəni İbn Teymiyyə rahimehullah deyir ki, yəni, bunlar həqiqətdir də. Yəni ola bilər bizə nağıl kimi gəlsin. Bəzən elə şeylər danışılır sələflərdən insana belə xulya kimi gəlir. Amma onlar hamısı həqiqətdir. Sadəcə deyir, onlar bunu çalışıblar, əldə ediblər. Hər bir insan çalışsa əldə edə bilər. Deməli onlar deyir, onu tapıblar. Yəni elə bir Rəbbi ilə ünsiyyət tapır ki, yəni artıq başqaları ilə yəni oturub durmağı istəmir. Amma bizdə isə o olmadığına görə, onu tapa bilmədiyimiz üçün darıxan kimi deyirik ki, biraz oturaq bir neçə nəfərlə çayxanada söhbət ki, o darıxmağı nə ilə aradan qaldıraq. Amma onlarda əksinə idi. Sonra deyir, bizdə sələfiyik. Onlar sələfləri idi, amma sələfilər onların yolunu getməyə çalışanlardır. Çalışanda da Allah-u Teala insanın çalışmasına görə yardım edir. Yəni müvəffəq edir. Çünki o, həqiqətən o elə bir şeydir ki, adi bəzən olur ki, hətta insanlarla, insan kimləsə belə ünsiyyəti olanda görürsən bir 3 saat, 5 saat keçir, elə bilirsən 5 dəqiqə keçir. Amma elə adamda var, ağır adamlardır da. Görürsən ki, 5 dəqiqə onu oturubsan, elə bilirsən 5 saat keçib. İndi görür, insan Rəbbi ilə onu taparsa, yəni o ünsiyyəti taparsa, yəni istəmir ki, ayrılsın da. Ona görə sələflər çox deyir, tanışının olmasını istəməzdilər. Yəni çox dostun olmasını istəməzdilər. Çünki çox olanda deyə, istərsə mən hər əsindən biraz vaxt ayırmaq, onlarla ünsiyyətdə olmaq. Onlarla deyə, ünsiyyətdə olanda harbun azalır, onun Rəbbi ilə olan ünsiyyətindən yəni azalır. Onun gibi məsələn, insanın əsas yəni dərdi onu düşündürən, yəni ahirəti, mən ahirəti necə qazana bilərəm? Yəni hansı yoldaşlarla, hansı dostlarla? Əgər deyir, sənin deyir, 50 dostun varsa, deyir, onlar deyir, sənə deyir, bunu etmə demirsə, sən deyir, sənin dostun yox, sən təksəndir. 100 nəfər də olsa. Deyir, əsl dost odur ki, deyir, bax, filan şey et, yəni yaxşı işləri buyurur da. Pis işlərdən də çəkindirir. Amma bu yox, sənə deyir, bunu deyən yoxdursa, deyir, sən tək sayılırsan, deyir. Yani ona görə insanı deyir, əsas düşündürən, narahat edən deyir ahirəti. Ahirət də olanda kibri nə hasil olur? İnsan demək olar ki, bütün xeyirlər əldə edir. Və ahirətlə insanı düşündürən ahirət olarsa, narahat edən ahirət olarsa,
gelen musibetler ona yüngül olur. Hansı ki başkası baxır deyir ki bu musibeti qarşılama olmaz. Ama görürsən ki o adam qarşılayır ve rahat. Necə ki Allah-u Teala buyurur. İn tekunu te'lemune fe innehum ye'lemune kema te'lemun. Siz ağır çəksəniz de döyüşdə, onlar da sizin kimi ağır çəkirlər. Yəni qılınç, ox, nizə, yaraları. Yəni bu da insandır, bu da insandır. Yəni bu baxımdan eyni olsanız da, sizin fərqiniz nədir? Ve tarcuna minallahi mələ yarcun. Onların ümid etmədiyi siz Allah'tan umursunuz. Deməli bu kafir ahiret yoxdur. Ahiret olmadığı için bir tane kılıç zərbəsi dəydisə onun için büyük bir bəladır. Ama Müslüman için xeyir olur. Hatta bazen de sevinir. Sevinmeye göre bilir ki bu boşa getmir. Ona göre yani insanın fikir verin yani ahirette olan imanı insanı her tərəfli islah edir. İstir Allah Teala tarafından gelen müsibetler olsun, istir insanlar tarafından gelen olsun. Ve eğer mesela insan ettiği emelleri, daveti olsun, ettiği yaxşılıqlar olsun ve diğer emeller olsun, yani Allah için edipse, yani insanların artık onun hakkında danışığına məhəl koymur. Onu rahat eləmir. Çünkü onun inandığı yer var. Allah için edib, ahiret için edib, etdiyi əməli. Ama bir insan ki, məsələn, yəni onu gözləyirdi başqasından, məsələn, müəyyən əməllər edir, yaxşılıqlar edir və o yaxşılıqları sonra bir qarşılığını gözləyir. Və sonra deyir, onu görmədiyi zaman onun için büyük bir udar olur, dəhşət olur onun için. Ama kim ki etdiyi her bir yaxşılıqda, yaxşılıq edir, unudur, edir, unudur. Ve ahirette gözleyir. Ve onlar bunu karşılasa da, teşekkür etse de, etmese de onu maraqlandırmış. Ona göre yani ahirette iman insanı düzeldir. Her taraf insana yani esil hoşbəxtliyi yani kazandırır. Problem odur ki ne vaxt ki biz oradan aşağı düşürük yani insanı esas düşündürən dünya olur. Onda görürsən qırğınlar başlayır. Müsibətlər onda, əsil müsibət onda başlayır. Niyə görə problemlərdir? İndi sən təsəvvür edin, deyir ki, bir əgər bir iki nəfərdir, döyüşürlər nəyə görə? Bir ağcaqanada görə. Ağcaqanada görə bir-birinə düşmən olublar. Dünyaya görə vuruşanlar, dünyaya görə, ondan beter haldadır. Sən əgər iki nəfərdir, ağcaqanada görə bir-birinə düşmən olursa, nə deyərsiniz bunun haqqında, bunlar haqqında? Hələ pis baxılar, elə elmi? Sən təsəvvür edin, dünyaya görə vuruşan, Peygamber sallallahu aleyhi ve sellem buyurur, dünyanın diye Allah katında değeri ağaca kanat kadar yok. Ağaca kanadın kanadı kadar da yok. Demek ki ona dünyaya göre vuruşanlar elbette ki ağaca kanadın kanadına göre yani vuruşmuş olur. Bak mesela yani insan diye bunu anlayarsa yani görse ne kadar meselelere onun yanaşması yani farklı olur. Ne kadar düzelir insan, islah olur. Ve hemçinin insan başına gelen musibetlere daha ağırına bakır. Ve hemçinin Allah Teala'nın yani ona böldüğü təqdirle, qədəriyle razılaşır, qani olur. Mesela insan var, belki de her şeyi var da, insana hiçbir deyək ki, sıkıntısı yoktu. Ama ola bilər ki, konuşusu biraz ondan yuxarıdadır da. Görürsən ona baxıb içini yandırır. Yata bilmir. Halbuki diğer insanlar onun kimi olmak istiyor. Onun kimi şəraitdə olmak istiyor. Ama o ise rahat değil. Niye başkasına baktığına göre?
Ama görsen iman öyle bir şeydi ki, iman insanı ki Allah'ın bölgüsüne gani olmaya insanı yöneldir ve gani de olur. Ve bilir ki Allah Teala'nın yani onun için seçtiği daha hayırlıdır özünü istediğinden. Olabilir insan bir şey isteyer, onun istediğinde hayır olmasın. Ben bunu ki iman, düzgün iman getirmek. Yani iddia etmek yok. Yani bu meseleleri insan iman getirmekle yanaşı yani doğrultmalı. Ve doğrulttukça vallahi o insan ne olur? Mübarek bir insan olur. Hayırlı bir insan olur. Ve çalışır yani insanlara hayır versin. Hayır üretsin. Hatta onu da edebilmirse ve öz şerrini saklayır. Yani başkalarına artı bir zarar dokundurmur. Ve insan da var görürsen ki ancak yani şerrin açarlarındandır. Yani insandan bir hayır gelmiyor. Ancak yani ara vurmak, gıybet, nemamlık, söz gezdirmek veyahut da diğer böhtanlar veyahut da iftiralar. Yani insan diyebilmesin ki yani bu değilen sözler yani boşa gelir. Yani bunlar hiçbir boşa gitmiş. Ma yelfizu min kavlin illa ledeyhi rakibun atid der Allah Teala. Yani insanın dediği öyle bir söz yoktur ki onu yazmak için iki hazır melek olmasın. Her deyilen yazılır. Yani insan demesin ki yani ben dedim bu gitti yok. Ve hemçinin o deyilen sözler, o yalanlar, böhtanlar, iftiralar, ümumiyyətlə Allah hamısı ne sayılır? Zulüm sayılır. Onlar her biri insanın qəlbində olan hidayətin aradan qalxmasına səbəb olur. Hidayət de nədir? Hidayət de insanın haqqı haqq olarak görməsi və haqqa müvəffəq olması, batili batil kimi görüb, batildən çəkinməsidir. Ama artık o kalkandan sonra görürsen insan görebilmiş. Veya görürsen batili hak görür. Hakkı batil görür. Yani fitneni yakşı bir şey görür. Yakşını da fitneyi eksine. Ve hiç insan düşünmür de. Belki de insan diye düşünse neyse anlayabilir. Ama bazen de ele insanlar hiç düşünmeye de müvaffak olmurlar. Çünkü bunlar Allah Teala'nın müvaffakiyeti. Allah Teala insan özüne taraf yöneldiği zaman, ıslah olduğu zaman hayırlara müvaffak edir. Ama insan zulmünü artırdığı zaman hiç müvaffak da olmur. Bazen insan fikirleştiği nece yani bu insan yani böyle zulmedir, azgınlık edir. Yani bir balaca otursa, düşünse yani özünün ne kadar yani zalim olduğunu insan anlayabilir ama müvaffak olmuş. Ve bazıları da yakına bırakmırlar özleri bildiği halde. Ve görürsen sadece insan ölüm hakkında düşünse diyor ölümden danışma. Ölümden danışma. Bilir ki ölüm ortaya geldiği zaman yani bütün lezzetleri parçalayır. İstemir yakına gelsin. Yani bilir ki bu var, bu gelecek ama görsen ki o hakkında danışmak istemem. Ama eksine ölüm hakkında insanın danışması, düşünmesi ve hatta kabirleri ziyaret etmesi ve ölüm ayağında olan insanların yanına gitmesi insanın hoşbəxtliyi üçündür. Yani burada hiçbir bədbəxtçilik ve eksine hoşbəxtçilikdir. Çünkü insan onları düşündükçe islah olur. Kalbinin yumuşalmasına sebep olur. Ve insanın hoşbəxtliyi de elə buradadır. Ama ne vakit artık kalp sertleşir, insan hiç ölümü de yakın bırakmır ve ondan sonra artık istediğince geldi danışsın ve günahlara, asiliklere yani baksın. Ona göre bunlar yani ele bile değil. Yani insan istiyse mesela bazen eşidir derste veya da ayetler, hadisler eşidir ve oradaki hayırları elde etmek istiyor. Ama hareket de yoktu. Yani bazen de biz de niyetle düzelmek istiyoruz. Arzularla. Ama yani sebepten tutmak ya da mesela müeyyen bir meseleler var ya onları terk etmeden istiyoruz ki onlar gelsin. Çünkü onları terk etmeden
Ha, istedik canım, gel düzelsin. Yani bunu elde etmek istedik. Bunlar terk olunmalıdır. Yani insan nedense keçmelidir ki o hayırları elde etsin. Yani onları terk etmeden mümkün değil. Terk etmeye, tövbe etmeye, devamlı tövbe etmeye. Hatta İbn-i Teymiyye Rahimullah diyor ki, de tövbe de tek günahlara göre olmuyor. Günah nedir? Haramlar ve bir de vaciplerin terk olunması. O da günahtır. Yani namaz vaciptirse ve diğer vacip haklar var da demeli, o da haramdır, bu da haramdır. Tabi var mesela günahın işlenmesi haramdır. Bir de vacibin terk olunması da haramdır. Titek buna göre olmuyor ki tövbe. Hatta di müstehablerin terk olunmasına göre de olur. Ve bazen hatta di mubahlara göre de olur. Ama hiç bizim yardımımıza düşmüyor. Mubahlara göre insan tövbe elemez. Yani fikir ve insanlar neye fikir verirler? Biz öyle bilir ki ancak yani harama göre tövbe olunur. Hatta haram da diyen de bizim fikrimize gelen nedir? Yani adam öldürme, içki içme, oğurla, bunlar yanımıza düşür. Ama bilmedik ki ne kadar yani hakların tapdalanması öyle haramdı da, günahtı da. Mesela ele birinci valideyn hakkından başlayarak. Valideyn, hele uf böyle değil mi? Görürsen insan uf. Çağırır bir defa, iki defa of. O artık ne olur? Günah olur. Haram olur. Veyahut da diğer haklar, aile hakları, evlatların hakkı veyahut da diğer müminlerin olan müeyyen haklardırsa. Bunlar özü günah. Hiç bunlardan hiç yardımıza düşmüş tövbe elemek. Ele bir kere ele de olmalı. Sonra müstehablerin terk olunması için insan tövbe elemez. Mesela nasıl bir müstehab amelde edirdi mesela terk eledi, ona göre tövbe ya da düşmüyor. Veyahut da mubah. Mubah emelde biraz genişlendi, tövbe ya da düşmüyor. Mesela insan yatıp bağırsan ki çok yattım. Ha, insan diye ona göre istiğfar eder ki çok yattığıma göre. Veyahut da çok yedim. Mubah da yemek mubah değil mi? Ben çok olduğuna göre insan mesela istiğfar edemezsin. Yani fikir ve insan bunların hamısına fikir verirse yani ne kadar yani ıslah olmasına sebep olar. Yani düzelmesine sebep olar. Ama problem odur ki yani şeytan yani unutturur. Ve ondan sonra artık unuttukça yani batile doğru, günaha doğru gelir ve bunlar ümmetle yada düşmüş. Kayıtmak yada düşmüş. Allah-u Teala buyuruyor ki وَمَنْ يَعْشُ عَنْ ذِكْرِ الرَّحْمَانِ نُقَيِّضْ لَهُ شَيْطَانًا فَهُوَ لَهُ قَر۪ينَ Yani kim Rahman'ın zikrinden uzak gezerse biz şeytanı ona urca ederiz. Şeytan onun yakın yoldaşı olar. Şeytan onun yakın yoldaşı, dostu olar. وَاِنَّهُمْ لَيَسُدُّونَهُمْ عَنِ السَّب۪يلِ Onlar yani şeytanlar onu doğru yoldan saptırar. Ama onlar ise özlerinin doğru yolda olduğunu hesap ederler. Bu da tehlikeli meseledir. Yani insan zelalettedir ama ele gelir ki doğru yoldadır. Hatta alimlerden biri der ki belki de Kur'an'da diye en tehlikeli ayetidir. وَمَنْ يَعْشُ عَنْ ذِكْرِ الرَّحْمَنِ نُقَيِّضْ لَهُ شَيْطَانٍ فَهُوَ لَهُ قَرِينٌ Yani kim Rahman'ın zikrinden uzak gezerse yani biz şeytanı ona urca ederiz. Ve görürsen ki artık insan o kadar günahlara diye öğreşir ve şeytanlar onu o günah etmediği zaman günaha taraf sürüklüyor. Günaha taraf sürüklüyorlar. Hatta İbn-i Kayyum Rahimullah buyurur ki o günahı terk etmek de ona ağır gelir. O günah etmeyen de ona ağır gelir. Ve ağır geldiği için günah eder. Yani günahta bir lezzet yoktu. Yani bir var insan bir şeyde ona maraklıdır. Lezzet var orada. Diyor lezzet olduğu için yok. Yani o kadar günah eder ki artık ona öğreşir. Terk eden de ona ağır verir. Ağır verdiği için günah eder diyor. Eyniyle de diye itaat eden insan da veladır. İnsan diyor. Yani o kadar yani itaatte devam eder. Ve sonra melekler Allah Teala melek gönderir. Melekler diyor onu yerinden oyadır. İbadete yöneldir. Ve hatta diyor o insan o ibadeti, itaati terk ettiği zaman
ona ağrı verir. Yani ibadet ehline ibadet terk olunanda ağrı verir. Ama günah ehline ise günah terk ettiği zaman ağrı verir. O ağrı vermesin diye günah edir. Ama şey ibadet ehlinde əksinədir. Ama bu söz, yani buna da nədir? Artık davamiyyətli olanda artık belə olur. İnsan artık birinci sözsüz ki birinci yani ağır gəlir, çətin gəlir ibadətlər. Davamiyyətli olur. Artık müəyyən vaxtdan sonra yani ibadətlər insan üçün asanlaşır. Deməli yani insan bu tərəfə də yönələ bilir, şər tərəfə və həmçə xeyir tərəfə də yönələ bilir. Əgər insan deyir yönəlmirsə, yəni özündə axtarsın. Ona görə deyir, alimlərdən biri deyir ki, vay halına o insanın ki, onun deyir təklikləri cütlüklərindəndir, çox olabilir. Nə deməkdir təklikləri? Yəni günahlar. Sən günahların cəzası haqqında Allah Teala buyurur, "O cəza-u seyyiətin seyyiətu misluha." Yəni bir günahın cəzası onun mislində bir cəzadır. Amma yaxşı əməlin mükafatına gələndə isə ən azı ondur. Deyir, vay halına o insanın ki, deyir, onun təklikləri onluqlarından, cütlüyü onluqlarındandır üstün ola. Yəni bir yaxşı əməlin mükafatı ən azı 10 misli ilə verilir. Və ən azı 10 mislindən 700 və daha artıqa qədər. Yəni görün deyir, əgər bir günaha görə artıq verilmir. Yəni bir günaha qədər günaha görə 10 misli verilmiş. Bir misli verilir. Amma yaxşı əməldə isə ən azı 10 mislindən 700 və daha artıqa qədər verilirsə, bununla yanaşı deyir, insan deyir azırsa və yaxud cəhənnəmi qazanırsa deyir, insan deyir özünü qınasın. Yəni gör, əgər günahlarda artıq verilsəydi bizim halımız necə olardır? Günahlarda bir misli verilir, yaxşı əməllərdə isə ən azı, yəni 10 misli verilir. Deməli insan bu qədər Allah Taala'nın rəhməti ilə yanaşı, yəni xeyir qapılarının çoxluğu ilə yanaşı, yenə deyir azırsa, yenə məhv olursa özünü qınamalıdır. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, "İnni taraktukum alal mahajjatil beyda." Mən sizi ağappaq yolun üzərində, aydın bir yolun üzərində qoyub gedirəm. "Leyluha kenehari." Elə bir yoldur ki, onun gecəsi də gündüz kimi aydındır. Yəni bir var qaranlıq, qaranlıqda ola bilər insan trastdan çıxsın da. Amma Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, yəni bu yolun gecəsi də gündüz kimidir. Yəni gecə çıxsan demək olar gecə qaranlıqda görmədi. Buna üzür var. Deməli bu yol elə bir yoldur ki, qaranlıq deyil, aydındır. Sonra nə buyurdu? "Lə yəziğu anha illə halik." Deməli o yoldan yalnız həlak olan çıxa bilər deyir. Deməli insan deyir özünü qınasın. Başqa yerdə axtarmasın. Deməli əgər müvəffəqiyyət yardım gəlmirsə özümüzü qınamalıyıq. Nəsə problemlər var. Və həmçinin dualar çox mühümdür. Sən dualardan Allahümme habbib ileynəl iman və zeyyinhu fi qulubina. Allahım imanı bizə sevdir. Onu qəlbimizdə bəzə, gözəlləşdir. Və kerrih ileynəl kufra vəl fusuqa vəl əsiyan və cəalnə minəl raşidin. Bizə küfrü, fasikliyi və asiliyi pis göstər və bizi doğru yolda olanlardan et. Deməli, yəni bu onu bildi. Həmçə ayədə gəlir. Ayədə gəlir ki, Allah Taalədir. Vəlakinnə Allah həbbəbə iləykumul imanə və zəyyənəhu fi qulubikum. Yəni Allah Taalədir sizə imanı sevdirən, qəlbinizdə onu bəziyən. Deməli, əgər sən imanı sevirsənsə, yaxşı işləri sevirsənsə, gözəl görürsənsə, yəni insan elə bilməsin ki, bu onun özünün hünərinə görədir. Bu Allahın ona olan yardımıdır. Və həmçinin sən küfrü, fasikliyi, asiliyi pis görürsənsə, nifrət edirsənsə, bu da Allah Taala'nın sənə olan yardımı. Məsələn, Allah adam var, görürsən ki, küfrünə burada nə var ki? Bu da onun seçimidir. Ha, belə yanaş. Yəni gör nə dərəcəyə, yəni fitrət necə çevrilir? Görürsən insan küfrü, günahı, asiliyi yaxşı görür.
Böyle böyle değil. Yani insanın fitne içerisinde olmasını davet eder ki insan artık gitgide yani günahları yaxşı görmeye başlayır. Ve eğer biz günahları yaxşı görmeye başlayacaksa ve günahlara yöneleceksek demeli bu hiç de yaxşı haldan haber vermiş. Ona göre devamlı dualar. Ve hemçinin insanın Rabbine münker yani ahlaktan sığınmağı istemesi, korunmağı istemesi ve fuhuş işlerden, zahiri ve batini fuhuş işlerden korunmağı istemek. Görürsen Allah Teala korunmasa, yani an meselesi her bir insan görürsen düşebilir. Her bir insan. Ona göre devamlı dualar ve hemçin devamlı nimetlerin yani devamlı olmasını, kalmasını yani istemek. Nimetlerin devamlı olmasını istemek. Necik Peygamber sallallahu aleyhi ve sellem duasında geçiyor. Allahümme inni a'udhu bike min zevali ni'metik ve tahavvul afiyetik ve fucaati ni'metik ve cemii sehatik. Yani Allah'ım nimetinin itmesinden, yani sen verdiğin nimetin aradan kalkmasından ve afiyetin değişmesinden ve gafil gelen beladan ve bütün gazabına gelen işlerden sana sığınırım. Demek bu onu bildirir ki insan da nimetlerin devamlı olmasını Rabbinden istemelidir. Ve itmesinden de Rabbine sığınmalıdır. Ve bu demek ki ite bilər. Ya sen öyle bilmek ki mesela bu nimetler, her bir nimet, yani böyle devam edə bilər. Eğer insan onu değerlendirmədisə, takvalı olmadısa, yani şükretmədisə ve həmçinin o yaxşılıqlar etmədisə, o nimetler de itir. İnsanda olan nimetler yani aradan kalkır. Ona göre insan da hatırlamalıdır. Yani bunu bəxş edən kimdir? Allah Teala'dır. Sen eğer sen eve gelirsen, görürsen ki yoldaşın evde itaat edir, ailede mehribançılık var. Dersen ki Allahümme inni euzu bike min zevali nimetik. Allah'ım bu nimetin itmesinden sana sığınırım. Yani bunu sen, yani seninle asıl değil axı. Yani adam var, 500 nəfər işçisi var, onları idare edir, ama evde yoldaşını idare edebilmir. Çıxıb gedir, öyle değil mi? Yani ama sende ise eğer sana itaat edirse bu nimettir. Yani Allah Teala'nın sana bəxş elədiyi nimettir. Deyirsən Allah'ım bu nimetin itməsindən sana sığınırım. Yani "Euzu bike" sözü de o demektir ki yani mən öz gücümden, öz bacarığımdan ya Rab mən sığınıram sənə. Yani mənim yani bu ailənin belə olması, bu halın belə olması, bu nimetin belə olması ne mənim ağlıma göre deyil, ne mənim bacarığıma göre deyil, ne de hünərimə göre deyil. Yani sən vermişken ne gəlir? Etiraf gəlir. İnsan bunu etiraf edib, Rəbbindən istədiyi zaman ne olur? Qalır. Ama görsən insan bəzən elə gəlir ki, ya, belə olmalı, görsən ki, az keçmir, görsən aradan qalxır. Və yaxud da çox şeylər, insan ona görə devamlı, yani bu nimetleri insan da düşünməlidir. Görsən evde artık ev yığışdırılıb, her şey qaydasında desin, Allahümün avadırın zəvali nimet, nimetin itməsindən sənə sığınıram. Və yaxud da görsən uşaqlar biri orada oynuyor, biri mesela oxuyur. Yani bunu sen bu duanı etmesi veya o da eğer sen de evinden çıkıyor başına oturursansa sen de hatırla ki insanlar yatak hastasıdır, çıkabilmir. Çıkabilmir. Sen de insanlar var neçə il yatak hastası pencereye bakır kuşları görür. Kaç şimdi kuş olardım. Sen abi, insana belə gəlir de gəzir ama hissələmir. Artı o gedəndən sonra bilir ki yani gəzmək yani necə bir büyük nimetiymiş. Şeyhlerden biri deyir ki, bir iflic xəstəsinin yanına getdim, bilmir onu iflic olduğunu, ümumiyyət xəstədir, gedir, müziyarət edir. Deyir, əlimi uzatdım görüşmək üçün. Deyir ki, mənim göz yaşlarıyla dedik ki, yani görmürsən, deyir, əlim qalxmır. Əgər sən deyir, yeyebilirsənsə, yeməyə götürüp ağzına koyursansa, bu nimətdir. Adamlar var, yeyebilmir. Hatta burunla, burun vasitəsilə, şlanqla yedirirlər yeməyi. Ona göre mesela insan deyir, bu nimetleri xatırlayan, yani bunu bəxş edən. Yani elə bir ki bizimle mesela deyir ki o ağır xəstələr var da. Yani bizimle onlar arasında olan nədir?
Sadece Allah Teala'nın ol demez. Her hansı bir hastalığı olsun. Böbrek hastalığı olsun, ciğer hastalığı olsun, diyaliz olsun, rak olsun. Yani görürsen dünen sağlam olan bugün hasta değil. Bir günde çıkmam rak. Ki her bir insanda çıkabilir. Ona göre insan değil bunu hatırlamalı. Yani bilmeli ki eğer sen sağlam böyle gelip gelirsen ise bu Allah-u Teala'nın sana olan nimetidir. Mesela Allahümme inna uzu bike min zevali nimetik. Yani bu nimetin yani itmesindendir sana sığınırım. Yani budur. Yani insan bunları yani etiraf elədikçe özünün kul olduğunu anlayır. Ya Rabbi, yani mən qulam, mən acizəm. Yani bütün bunların hamısını mənə bəxş edən sənsən. Ona göre insan bunları etiraf elədikcə və şükür elədikcə Allah Teala daha da artırır. Və sabit edir. Ni'amudi bi şükri təqir. Nimətlər de şükürlə qərarlaşır. Və bil küfri təfir. Küfürlə nankörlükle nimətlər qaçır. Və təhəvvülü afiyyəti de afiyyətin de itməsindən. Afiyyətin çevrilmə. Yəni insan bugün sağlamdır, bir xəstəyə çevrilməsi və yaxud da vəzifədədir, çıxarılması, dəyişməsindən. Bir var ümumiyyətlə nimətin itməsi, bir də var onun dəyişməsindən. Peyğəmbər sallallahu əleyhi və səlləm həm itməsindən Allaha sığınardı, həm də onun dəyişməsindən Allaha sığınardı. Diyorsan ki, bir anda nə qədər hadisələr olur. Bütün bunlar ona görədir ki, insanlar bilməlidir ki, işlər Allahın əlindədir. İşlər Allahın əlindədir. Heç vaxt insan arxayın olmaz. Və fücaəti niqmətidi qəfil gələn bəladan. Qəfil gələn bəladan, yəni burada ölüm də ola bilər, qəfil gələn ölümlər. Çünki qəfil gələn ölüm də bir bəla ola bilir. Niyə görə? Çünki insan hazırlaşa bilmir. Tövbə edə bilmir. Haqları qaytara bilmir. Hədisdə də gəlir ki, Məutul fəcə'ə əxzətu əsəfin lil-fəcir. Qəfil ölüm facir üçün intiqamdır. Facir insan üçün, kafir üçün, günahkar insan üçün elə bir ki Allah-u Teala'nın intiqamıdır. Çünki hazırlaşa bilmir. Tövbə edə bilmir. Üzərində olan borçları, haqları qaytara bilmir. Ama sonra buyurur ki, وَرَاحَةٌ لِلْمُؤْمِنِ Mümin üçün rahatlıqdır. Yəni bu tam şəkildə də pis bir şey deyil. Yəni həmişə xeyir üzərində olan insan üçün bir rahatlıqdır. Və ola bilər ölüm olmasın deyir, elə bir müsibət üz verər ki insana deyir, ağlı gələr. O da həmçin bir bəladır. Ağıl gedir, yenə hazırlaşa bilmir. Yenə tövbə edə bilmir. Və yaxud yenə haqları yəni qaytara bilmir. Yəni görün necə məsələn, əzəmətli duaları Peyğəmbər sallallahu aleyhi ve sellem yəni bizə öyrədib. Amma görsəm, çox var mənası şeylərlə insan məşğul olur. Əsas şeyləri yəni onudur. Və cəmi'i səxatik və sənin qəzəbinə gələn bütün işlərdən sənə sığınıram. Bütün qəzəb, o işler ki sənin qəzəbinə gəlir, onların hamısından sənə sığınırım. Yani o görə bu dualar, yani insan bunları etiraf etməsi və öz acizliyini, kasıblığını, mühtaclığını Rəbbinin qarşısında yani etiraf edərək, yani şükür etməsi insanın bir xoşbəxtliyinə səbəbdir. Ama ona bax ki, insan unudur və özündən görür. Yani bu çox dəhşətli bir şey. Hətta bunu səssiz ölüm adlandırırlar. Səssiz ölüm, yəni nemətlərin adiləşməsi. Nemətlərin adiləşməsi səssiz ölümdür. İnsana elə gəlir ki, yəni belə də olmalıdır. Hər şey var, yenə narazılıq var. Yenə insan razı deyil. Hər şey var görsən. İnsan əvvəllərə baxanda görürsən, əvvəllər necə insanları hal necə idi. Amma görürsən, hər şey var. Hətta kasımından tutmuş insanlarda. Yəni, indiki hətta alimlər gətirir ki, indiki dövrdə olan insanlar xəlifələrdən, patişahlardan yaxşı yaşayır.
padişahlardı. Hansı padişah idi? Arabada gidirdi. Zincirlə maşında gidir. Rahat. Hansı yaxşı yaşayır? Ne olsun qəsirdə yaşayır? Qəsirdə istinin içərisində. Ama bu isə kondisionerdə yaşayır. Yəni indiki insanlar deyir, padişahlardan yaxşı yaşayır. Yəni gör nə qədər Allah Taala'nın nimetleri var. Yenə görsən nədir? Narazılıqlardır. Ona görə Allah Taala deyir: "Və qalilun min ibadiyyə şəkur." Yəni mənim şükredən bəndələrim yəni azdır. Və şeytan da hər bir yolla çalışır ki, insan oğlu yəni şükredənlərdən olmasın. Yəni çünki şükredənlərdən olmaq büyük dərəcədir. O dərəcəni qazanmaq istəmir. Elədir ki, günahlardan ən böyüyündən başlayır və yaxşı əməllərdən də ən böyük yaxşı əməldən başlayır ki, ondan məhrum olsun. Onu etməsin. Amma insan çalışmalıdır ki, düşməni qəzəbləndirsin, iblisi qəzəbləndirsin, Rəbbinə şükür edənlərdən olsun. Yani şükür əsas başlayır. Qəlbdən, qəlbi ilə etiraf etməkdən sonra dillə və həmçinin əməllərlə əzalarını Rəbbinin razı qaldığı yerə yönətməklə. Gözün nurunu hara xərcləyir? Qulağını hara xərcləyir? Dilini hara xərcləyir? Ən əsas yəni bunlar və sonra da Allah Taala digər verdiyi yəni nimətlər. Yəni ona görə yəni insanın öyrənib əməl edəcəyi şeylər çoxdur. Və əsas da insanı düşündürən yəni əgər sən əgər sabahladığın zaman düşündürən de axirət deyilsə, axşamladığın zaman günün ərzində etdiyin zəhlənkarlığı görə məşğuliyyətin de tövbə deyilsə, istiğfar deyilsə, de qəflət içərisindəsən deyir. Bu qəflət sayılır. Yəni qəflət də böyük insana üz verən xəstəliklərdən sayılır. Allah Teala o qəflət içərisində olanları hətta malqaraya bənzədir. Ulaikə kəl-ənəam, onlar malqara kimidirlər. Bəlhum adal malqaradan da daha zəlalətlərdən ulaikə humul gafilun. Onlardır, yəni qəflətdə olanlar. Elə bir ki, malqaranın işləri, yemək, içmək, yatmaq. Yəni, əgər insanın elə məqsədi, elə onlar düşündürən o olarsa, bu nə olur? Qəflət. Ona görə insan müminin əsas onları rahat edən, düşündürən ahirəti olmalıdır. Ahirəti və axşamda tövbə. Yəni, bu cürdə olanda, yəni Allah Teala dünyasını da asanlaşdırır. Dünya da onun üçün asanlaşır. Amma əksinə olanda, İnsan dünyanı özünə dərd eləyəndə insanın dünya qədər dərdi olur. Dünya qədər insanın dərdi olur. Hələ birindən problemdən qurtarmamış ikinci problem qapısı açılır. Ondan başqa görürsən ki, həm dünyanı əldə edə bilmir və həmçinin də ahirətini də itirmiş olur. Allah Teala hər birimizin qəlbini islah eləsin və qəflətdən oyatsın və olan nimetlerin sabit eləsin. Həm üçün Allah Teala istəyir ki, hər birimizi İslam üzərində yaşasın, iman üzərində canımızı alsın. Yani hər birimizə gözəl sonluq nəsib eləsin. Allah razı olsun. Sallallahu əleyhi və səlləm.